Kupr suda tam həll eləyib doymuş məhlul halına gətirir. Baxaq. Nizar. Təmiz kristal hidrat suda tam həll olunub. Sonra biz həmin məhlulu spirt lampasında üşayağın üzərində bir qədər suyunu buxarlandırana kimi gözləyirik. Artıq müəyyən qədər su buxarlanmağa başlayır. Baxın. Müəyyən qədər buxarlandırandan sonra su buxarlandı və onu qoyduq soymağa. Biz həmin məhlulu soyudandan sonra süzdük. Süzəndən sonra biz bunu bir müddət gözləyəcəyik, qurutmalıyıq. Qurudandan sonra isə yaxından lupa ilə baxacağıq. Kristallaşma üsulunun nəticəsi, biz bunu qurutduq və görürsünüz, bu zaman mis 2 sulfat kristal hidratları artıq kristallar şəklində ayrılıb. Deməli, biz qısaca nə deyir uşaqlar? Mis Kupr mesodörfür 5 molekulsu kristal hidratını biz əvvəlcə buxarlandırdıq. Müəyyən qədər su buxarlanandan sonra onu soyudandan sonra süzdük, qurutduq və kristallaşma üsulu ilə mis kuporosunu sudan ayırdık.